Bugünlər ən çox eşitdiyimiz sözdür taksi. Müvafiq qurumun konsepsiyası, həmin qurumun məmurunun insanları alçaldacaq fikirləri və sonra baş verənlər. Və bunların sırasına taksidə doğulan uşaq da daxil oldu. Sanki taksi mövzusu gündəmi tərk eləmək istəmir. Gələk əsas məsələyə. Fatimədən danışacağıq. Gözlərini dünyaya taksidə açan balacadan. Fatimə taksidə doğulması ilə ölkədə məşhurlaşdı. İlahə həmin taksi sürücüsünü danışdırıb və balacanın yerləşdirildiyi xəstəxanada olub. İzləyək. Sifarişi Babəkdən verdilər, Enzeysən. Oradan götürdüm, yeni yasamalı gedməliyim. Yeni yasama gedim, şəhərsi gedmədim, Əzbəv gedmək istedim. Gəldi, qara qayırdı, düşdü, o proku söylesin. Əslində, uşaq bu doğum evində yox, başqa özəl klinikaların birində dünyaya gəlməli idi. Lakin tıxac səbəbi ilə taksi sürücüsü daha yaxın olduğu üçün maşını bura sürmək qərarına gəlir. Lakin artıq klinikaya çatanda uşaq taksidə doğulmuşdu. Yəni, hiç inanmazdım, bir başıma gələr. Yəni, belin sağlandı. Cüzüm çatdı qədər tez. Çatdırdım ki, yəni uşaq ölməsin. Ben falan çatdırdım balinçaya. Balinçada da ki, uşağı göbəyi kəsdə götürdü, apardılar. Sağ salamasını oldu. Xəstəxananın personalı ilk yardıma qaçdı. Hər şey normaldır. Yəni, ananı, körpəni anadan ayırdı. Çəksi 3 kilo 700, boyu 53 cm. Uşağın da, ananın da vəziyyəti normaldır. Bu balaca dünən günorta saatlarında taksidə doğulan Fatimə İskəndərovadır. 7 saylı Nizami rayon doğum evinə gətirilən balacanın vəziyyəti hazırda yaxşıdır və o 3 gündən sonra evlərinə buraxılacaq. Ailənin ikinci övladı olan Fatimə həkimlərin köməyi olmadan dünyaya gəlsə də, indi xəstəxanada həkim nəzarətindədir. Doğumu ilə bütün ölkədə məşhurlaşan balacanın sağlamlıq göstəriciləri qaydasındadır. Avtomobilində ilk dəfə uşaq dünyaya gələn taksi şirkəti də hadisəyə biganə qalmayıb. Uşağın ailəsi bir il pulsuz taksi xidmətindən yararlana biləcək. Ananı və körpəsini xəstəxanaya çatdırmaq üçün əlindən gələn edən sürücü isə mükafatlandırılıb. İlahə Məmmədova, Rizvan Əkbərli, Cavad Qədirov, ARB Xəbər.